xəbərə keçməzdən öncə kanalımıza abunə olun və bildirimləri açın ki, ölkədə və dünyada baş verən xəbərlərdən anında xəbərdar olasınız. Sizə rəhmət olmasa videonu bəyənib fikirlərinizi... Gündə 8 saat işləyib 400 manat maaş aldığım xəstəxanada istirahat edərkən, birdən Zar və Xoşqədəmin reklam etdiyi həkimləri gördüm. Və bir çox Azərbaycanlı həkim kimi şeytan mənim də başımı qarışdırdı. Getdim kompüteri açdım və araşdırmağa başladım. Görəsən bu reklamların qiyməti nə qədər olur, həkimlər bunlara nə qədər ödəyirlər? Ekranda gördüyüm rəqəmlər məni dəliyə çevirdi. Həkimlərin reklam üçün ən çox pul ödədiyi insan Zarif Rəxşəliyevdir. Onun aylıq reklam qiyməti 18 min manat təşkil edir. İkinci yerdə Xoşqədəm Hidayət qızı dayanır. 16 min yeni Azərbaycan manatı. Nanə Ağamaliyeva 12 min manat, Elgiz Əkbər isə 9 min manat alır. Eşitdiyiniz bu rəqəmlər sadəcə verilişlərdəki video çarxların qiymətidir. Həkimlər ekspert kimi iştirak etmək üçün isə əlavə 5-6 min manat ödəməlidir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.